Hörmətli cənab prezident, sizi salamlayıram Şirvan şəhərindən qatı edərsi 91-ci ildən ulu öndərin ideyalarını yaşayan Əli Sahibkar, 65 yaşlı sahibkar sizi bir daha salamlayır və sizə vacib və önəmli məsələləri yenə müraciət eləmək istəyirəm. Məktubla müraciət eləmək istəmədim, dedim bu elə çıxışımla müraciət eləyim. Cənab prezident, məcburiyyət qarşısında qaldım, yenə çıxış eləmək istəyirəm. Nədir mənim çıxışımın əsas məsələsi? Birinci, onu qeyd edin, birinci önəmli məsələ. Demək, 26 oktyabr 2020-ci ildə o bizim o möhtəşəm qələbəmiz günü mən milli orduya pul köçürmüşəm, əlilli sahibkar olaraq. Nə gücüm çatdır, 260 manat pensiya alıram. Onun 300 manatı mən köçürmüşəm, bu əlində var, qəbzlə. Sizin COVID-19-a qarşı çıxışınız olanda mən 2000 manat pul köçürmüşəm, bax, bu qatı edərsi, bax, sübutu bax, buna yetirirəm. Pensioner Əlil Sahibkar qatı edərsi, sizin çağırışınıza o dəqə reaksiya verdim. Əlil Sahibkar, təkrarsı olmasın, pensioner Əlil 260 manat pensiyalı adam. Mən bunu köçürtdüm, sizin çağırışınıza. Mən bunu qeyd eləməliyəm ki, bax, bilsinlər. Milyardi olanlar köçürməyəm, amma mən Əlil Sahibkar qatı edəsi köçürmüşəm. Mənim müraciətim nədir, cənab prezident? Vaxtilə qabaqları bu reklamlar idarəsi bələdiyələrin hesabındaydı. Bu gün-gün bu məsələ həll olunurdu, gedirdi. Demək, bu reklamlar idarəsi yaranıb, bu Rafael Hüseynovun adına. Demək, bu, mən indi bir şey vacib deyim. Bu, Bakıda mən görmüşəm Mona Lisa Şadlı Sarayı, Monte Cristo, Monte Carlo, Monte nə? İndi bunlara qarşıdır bu reklam. Orada bir səhvlər olsa, qramatik səhvlər olsa, ona nəzərdir. Bu reklamlar idarəsinin məqsədi, amalı nədir, başa düşmürəm. Heç kim deyil, olsa heç kim bu millət heç bir müraciət eləmir. Mən elə deyirəm oraya. Nağarım, neyinə mələyəm, mən qatı edərsə olaraq. 1000 manat mən, yanacaq doldurma məntəqəsi 1000 manat ilə mənfur gözülməliyəm. Bu nə deməkdir, bu harda yazıb, hazır tarif şurası. Mən Pepsi-Cola, Fanta, nə biləyim, Coca-Cola satıram, qardır. Dövləti strateji məhsulu deyil. 100 illərdir, Amerikada məhz yanacaq doldurma məntəqəsi var, onun reklamı var. Benzin neçəyə, səbəkə neçəyə, nəmnə neçəyə. Bunlar ona gəlir, tabliçəyə bu qədər pul köçürməlisən. Bu nə ilə bağlıdır? Düzdür, bu idarənin böyük imkanı maliyyə dönümü var. Bahalı Türkiyədən maşınlar gətiriblər. Yüksək işçilərinə maaş verir, 700 manat, elə bir neft şirkətində iş deyil. Bu hardan qaynaqlanır, bu hardan mənbəy, bu hamısı imkanlı, komfortlu, bu hardan qazandı bu pulu, nətər qaynaqlanır, bu cəmatı sahibkarlara siz kömək edirsiniz, bu sahibkarların qanını tutururlar. Bu nə deməkdir? 1000 manat mən ilə hardan köçürdüm? Aspetrol, bu on məsələni vacib etsək, ilk dəfə mən danışmam, yadınızı. Aspetrol Yanacaqlar Şirkət Birliyi bütün qurumlara məcbur eləyir, ged oradan yanacaq götür. Cənab prezident, ədalət prinsipi pozulur burada, haqsızdır. Mən də dövlətə lisens almışam, mən də 1 manat dövlətə pul götürüm, yanacaq doldurma məqtəsi tutmuşam. Azərqaz oradan götürməlidir, Azərışıq oradan götürməlidir, Azərışıq oradan götürməlidir, Səhiyyə İdarəsi oradan götürməlidir, polis oradan götürməlidir, Fövqəladə Hallar Nazirliyi işçiləri oradan götürməlidir. Bu nə deməkdir, bu nə ögöy münasibətdir, birinci soğuk, ikinci soğuk, bu nə deməkdir, cənab prezident, sizə demirlər bunu. Biz də, bizi ilə müqavilə, məsələsən, məni ilə ancaq imkansız kommunal idarə, JEK idarəsi, pulu gücünə mən aylarla ona borc verirəm ki, şəhərin təmizliyinə kömək eləsin. Mənim ki, Aspetrol ona 100 litr yanacaq verə bilməz. Amma biz yerli adamlar burada çalışırıq. Mən aylarla, 3 aylarla, 4 aylarla mən ona 5000 manat, 4000 manatlıq yanacaq verirəm. Bu nə ilə bağlı? Cənab prezident, bax bu Aspetrola bu tapşırığı kim verir? Cənab prezident, bu məsələ çox önəmli məsələdir. Nəçər olur, bütün idarələrə məcbur edirlər ki, ged Aspetrola müqavilə bağla. Bu nə deməkdir? Haqqa dələt prinsipi, ədalət prinsipi bozulur. Bu haqsızlıqdır. Mən böyük çətinliklə bunu tişmişəm. Niyə? İstəyirlər mənə müqavilə bağlamağa. Bakıdan daşıram səliqəli, benzin kəsmək yox, səliqəli gül kimi bir-birimizə anlaşma yolu ilə eləyirik. Bu məsələni ona görə deyirəm ki, cənab prezidentə bunu çatdırsınlar, buna qulaq asan, mənə qulaq asanlar işçilər, Natiq Əmirov cənabları. Nə bilim, deyə bilmirlər, onu sizə cürət alıb, deyə bilmirlər bu sözləri. Xalqın səsi sizə, ictimaiyyətin səsi, qatı edəsinin səsi demirlər. Mən mütəmadə haqsızlıq harada, bax o haqda çıxış edirəm. Bu reklamlar idarəsi nə deməkdir?
yanacaq doldurma məntəqəsinə və benzinin qiyməti yazılmalıdır, sələkənin qiyməti yazılmalıdır, maya qazın qiyməti yazılmalıdır. Ona pul verməsə, İlham mən 1000 manat pul verməli. Bu hardan qaynaqlanır, vay cənabınızı? Mən yenə təhkir eləyirəm, mən nə satıram? Xaricdən mal gətirib satmıram mən. Mən burada nəsə bir onu reklam eləyim. Mən nə satıram? Dövlətin strateji məhsulu satıram. Buna bu hardan? Bunu tarif şurası kim bunu qərar? O ben olan kimi deyirlər ki, Nazirlər Kabinetinin qərarı var. Ara Nazirlər Kabineti bəla olub keçməyib ki boğazımıza. Bunun ölkənin prezidenti var. Reklamlar idarəsi nə üçün, nədən mənbələnib? Bunun amalı nədir? Sahibkarı soymaqdır. Cənab prezident bir məqamı deyib. Gələn ildən bu sizin göstərişinizlə sahibkarlara yoxlama, qanunsu yoxlama. İndidən sevinirlər ki, gələn ildən vaxt keçir, başlayacaqlar. Dişin qızıyıb, cumacaqlar sahibkarların üstünə. İndidən mən sizə deyirəm, bu məsələni haray səsimi, sos siqnalımı qaldırıram ki, bunlar indidən dişlərin qızıyıblar ki, bu cənab prezidentin fərmanı var, gələn ildən qutarır. Mən xahiş edirəm sizdən dönə-dönə. Özə bu reklamlar dərəsi polisdən istifadə edir. Polisin nəyinə istifadə edir? Polis asayişin keçində durmalı. Bunlar düşüblər idarələrə qabağına. Aldı, dönər satanın üstünə gedirlər. Bu nədir bu faciədir? Ki dönər satan nə satır orada? Bu nə deməkdir? Bu reklamlar idarəsi pul yığmalısın. Mən bilirəm, bunun arxası böyük arxa, kiməsə arxanidir, böyük qüvvədir. Cənab prezident. Bunu sizə nəzarət verirsiniz, Əlin Ağayev cənabları, hörmətli Əlin Ağayevə mənim böyük hörmətim var, qatı edəcə kimi. Araşdırsın, bu kimə bağlıdır? Respublikada ictimaiyyət nə buydu? Hamı bilir ki, bunun arxası böyük bir imkanlı bir şəxsə arxayındır. Ona görə bunlar Misir qılıncını çəkiblər, hamının başını gəlsinlər. Məhkəmə ilə qorxuzurlar, cənab prezident. Məhkəməyə verəcək. Bu nə deməkdir ki, çətin zaman, çətin devirdə yaşayırıq. Biz o imkanımız yoxdur. Çokol petrolun bir yandan, Lukol petrol bir yandan, as petrol bir yandan bizə embargo qoyublar, Çin sərdi. Onlarla müqavilə bağlayırlar, ancaq bizimkilərlə bağlayır. Bu nə deməkdir, cənab prezident? Mən Coca-Cola satmıram burada, Pepsi-Cola satmıram. Mən burada xaricdən gətirmiş şey satmıram. Bu nə deməkdir, cənab prezident? Bu nə ilə bağlıdır bu? Reklamlar idarəsi keçib bizim boğamıza ilə 1000 mafur çözülməsin. Bu nə deməkdir? Ay boşuna dönüm səni. Bunun nə? Kimin olsun da bu hər kimindir. Belə şey ol, ha? Belə şey olmaz. Bu reklamlar idarəsi haqqında tədbir görürsün. Cənab prezident, bir vacib məsələni də deyəcəm, imkan daxilində bir çıxışımda. Bu respublikada bu pati adlı narkotiyaya qarşı ümumi respublikada mübarizə gedir. Çox sağ olsun cənab vilayət Eyvazov. Bu çox pis haldır. Cavan oğulları, gələcəyin mübarizlərin, gələcəyin respublikamızı müdafiə edən əskərləri zəhərləyirlər. Ucuz qiymətlidir bu. Bu respublikada bu mübarizə gedir. Vilayət Eyvazov cənablarına da çox minnətdaram. Bizim rayonda da, Şirvanda da buna qarşı narkotacirlər haqqında ümumi mübarizə başlayır. Mən bunu qatı edər kimi deməliyəm. Öz dərdimi dedim, bunu da ən vacib önəmli məsələ budur. Ucuz qiymət olan bu patı adlı narkotik milləti, gələcəyimizi zəhərləyir, yox edir. Xahiş edirəm, cənab prezident, bu məsələdə bütün MT-nin də rəisi, Əlin Ağayev cənabları da, baş prokurorluğu da, vilayət Eyvazova kömək eləsinlər. İctimaiyyətin özünü də köməyi burada önəmli məsələdir. Hamı biz birlikdə bunlara qarşı mübarizə aparmalıyıq. Yenə təhkilatçılıq olmasa, vilayət Eyvazov cənabları ümumi respublikada buna qarşı ümumi mübarizə müharibə elan olur. Bizim Şirvanda da çox bu haftada güclü işlər gedir. Mən hər anamaydı orada adını çəkmək istəmirəm, mənə ehtiyac yoxdur. Elə başda vilayət Eyvazov mənə lazımdır. Əsas odur rəhbər, o da sağ olsun cənab general polkovnik buna qarşı ciddi mübarizə aparır. Eşq olsun. Bunu da deməliyəm, özümə borc bildiyim cənab prezident, Vilayət Eyvazov cənablarına eşq olsun. Bütün respublikada buna qarşı güclü mübarizə aparılır. Bunu mən qeyd eləməliyəm, vacibi qeyd eləməliyəm. Cənab prezident, sizdən dönə-dönə rica edirəm. Bu reklamlar idarəsi çox özünə arxan bir qurum buna sahibkarlığı, rəhbərlik edir. Bu haqda tədbir görün, mən 1000 manat hardan qazanıram? Çətin vəziyyətlə, mən dövlətdən bir maat götürməmişəm. Mən yanacaqa Bakıya gedəndə oradan buradan yığıram, 10 min, 20 min gedirəm, yanacaq gətirirəm. Çətin vəziyyətdir. Çünki bula reklamlar idarəsi monopoliya yaradıblar özləri üçün. Ay ki, başını kəsərəm, polislə gəlir üstünə,
Məhkəmə ilə qorxuzur. Mən təkrar xahiş edirəm bu məsələ araşdırılsın, yığışdırılsın bu şeylər. Mən gənə deyirəm, mən xaricdən şey aynığı gətirib satmıram burada. Təkrarçılıq olmasın, təpiskoluq, kokulat satmıram, fandıq satmıram. Xaricdən mən bura kalbasa, səsika satmıram. Mən Gürcistan'a su gətirib satmıram, reklam edeyim. Yanacaq, yanacaqda nə reklam ha ki? Mən yazmıram ki, super benzin satıram. Super Yugoslaviyada, Vengariyadan benzin gətirmişəm. Bakı Neftirmalı zavuna gətirirəm. Bu nədir bu reklamlar arası camatı boğaza yığır? Xahiş edirəm sizdən dönə-dönə. Baş nazir, Ələsən olun cənabları, bu məsələyə baxın. Hamımızı gözümüzə soxurlar ki, nazirlər kabineti qol çəkin buna. Ha, nazirlər qol çəkib, nəyə görə çəkib? Pul yığmaqdan ötürü. Sən ged orada alıb, bir səhvlər var, qramatik səhvlər var, ol cəlməlisən. Montaliza, Montalila, Montanəbilim nə, İtalyan adı, Fransız adı, onları götürməlisən. Mən Şirvan Petrolu, mən nə yana şey, reklam pulu verməliyəm, tablisiya pul verməliyəm. Cənab Prezident, sizdən dönə-dönəcəm, xalqın, ictimaiyyətin səsini deyirəm mən sizə. Qatı edərsi kimi sizə müraciət edirəm. Dəmin yumruq sizə eşq olsun, Cənab Prezident. Allah sizi var eləsin, bu reklamlar idarəsi kimindir, kimə bağlıdır. Xahiş edirəm, bunu nəzərətə götürsün, əlin ağır cənabları. Baş prokuror, Kamran Məli. Baxın, bu nədir? Cəmaatı polislə qorxuzurlar. Polis ictimai asarçı qorxuyur. Polislə gedirlər idarələrin üstünə. Məhkəmə ilə qorxuzurlar. Xahiş edirəm bu məsələdə araşdırılsın, bağında qiymət verilsin. Çox sağ olun, minnətdarım cənab prezident. Var olasınız, vaxtınızı aldım. Minnətdarım sizə.